Prezident İlham Əliyev Azərbaycan Dövlət Televiziyasına verdiyi müsahibədə Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovu və Dövlət Sərhəd Xidmətinə rəisi Elçin Quliyevi sərt tənqid edib. Stat: Bilirsiniz, belə ziyanlı fikirlər bu adamların beyninə gəlir və onlar bunu tələffüz edirlər. Siyahını davam edirəm hələ. Fövqəladə Hallar Naziri mənə zəng edib, müraciət edib. İcazə verin. Orada biz Fövqəladə Hallar Nazirliyinin Qarabağ Regional Mərkəzini yaradaq. Şuşa şəhərində yenə də eyni məqsədlə, yenə də torpaq. Hələ ki, orada heç kim yoxdur, yenə də hasar, yenə də nə bilim, tikanlı məftil, iqamətgə. Dövlət Sərhəd Xidməti, bu təklifi indi desəm, yəqin ki, mənim kimi indi Azərbaycan xalqı da güləcək. Mənə zəng edib deyir xidmətin rəisi ki, icazə verin, biz sərhəd xidmətini Şuşa zastavasında yaradaq. Dedim ki, ay kişi, Şuşada sərhəd var? Deyir də mənə, Şuşada sərhəd var, yoxsa yox? Deyir, yoxdur. Deyirəm, bəs nə zastava yaradırsan? O boyda indi bizim sərhədimiz yaranıb. Ta şimaldan cənuba qədər, Kəlbəcərdən Cəbrayıla qədər Ermənistanla sərhəd. Cəbrayıl rayonunda İranla sərhəd. Ged orada yarat da. Şuşada nə işin var sənin? Yenə də gəlim, oturum, yerləşim, iqamət qurum. Hamısı dövlət hesabına. Burada mənim bir rezidensiyam olsun. Mən bəzən belə şeyləri demirəm vətəndaşlara ki, o vətəndaşları iyrəndirməyim, başlayın sözümə görə, ifadəmə görə. Amma mənim də artıq səbrim tükənir və deyirəm ki, vətəndaşlar da bilsinlər, məmurlar öz yerini bilsinlər, öz işləri ilə məşğul olsunlar. Bir də mən Şuşanı mədəniyyət paytaxtı elan etmişəm, məmurlar paytaxtı elan etməmişəm. Ona görə hərə otursun yerində, öz işi ilə məşğul olsun, məni də əsəbləşdirməsinlər. Statın sonu. Tamaşaçılarımıza və elə məmurlarımıza da xatırlatmaq istərdim ki, Prezident sonuncu dəfə Xarici İşlər Nazirimiz Elmar Məmmədyarovu belə tənqid etmişdi. Həmin tənqiddən sonra onu işdən də azad etmişdi. Odur ki, əziz nazirlər, əziz məmurlar, ehtiyatlı olun, növbəti hədəf siz ola bilərsiniz. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.